Selamünaleyküm. Ayşe derim ki gözümüzün evvelinde vatan uğrunda kahramancasına şehit olmuş aziz şehitlerimizin hatırasını bir gecelik sükutla yad edin. Allah bütün şehitlerimize rahmet eylesin. Eylesin. Bugün şehit aileleri ve müharibə əlilləri için yeni salınmış yaşayış kompleksi təqdim edilir. Bu kompleks 810 mənzildən ibarətdir. Böyük yaşayış kompleksidir. Mən indi burada yaradılmış şəraitlə tanış olduğum görürəm ki, şərait çox müsbətdir, çox yaxşıdır. Evlər işıqlı, geniş, məktəb 620 nəfərlik məktəb artıq fəaliyyətə hazırdır, uşaq bağçası. Yəni burada rahat yaşamaq üçün bütün imkanlar var və burada şəhid ailələri, Qarabağ qaziləri yaşayacaqlar. Bu kateqoriyadan olan insanlara daima dövlət tərəfindən böyük diqqət göstərilir, sözdə yox, əməldə. Və bunu təsdiqləyən rəqəmlər özlüyündə bunun göstəricisidir. Çünki son illər ərzində bu sahədə çox böyük işlər görülmüşdür. Bu kompleksdə nəzərə almaq şərti ilə 10.000 şəhid ailəsi və müharibə əlili dövlət tərəfindən mənzillərlə, fərdi evlərlə təmin olunub və bu proses davam edir. Keçən il, 2020-ci ildə bu istiqamətdə ən böyük göstəriciyə biz nail olduq. 1572 şəhid ailəsi və Qarabağ qazisi evlərlə, mənzillərlə təmin olunmuşdur. Və elə keçən il mən demişdim ki, 2021-ci ildə daha böyük sayda biz öz vətəndaşlarımızı evlərlə, mənzillərlə təmin etməliyik. Və bugün bunun nəticələrini biz görürük. Bu il 3000-ə dək şəhid ailəsi müharibə əlili evlərlə, mənzillərlə təmin ediləcək və artıq bu yaşayış kompleksini də nəzərə almaq şərti ilə artıq 1300-dən çox bu kateqoriyadan olan ailələr mənzillərlə təmin olunulur. Bununla bərabər biz uzun illər Qarabağ qazilərini fərdi avtomobillərlə də təmin edirik. Bugün də bir neçə avtomobil təqdim ediləcəkdir və bütövlükdə 7200 avtomobil verilib. Mən bu rəqəmləri səsləndirməklə bir də göstərmək istəyirəm ki, Azərbaycanda bu sahədə görülmüş işlər nümunəvi xarakter daşıyır. Mən ölkəmizi hansısa bir başqa ölkə ilə müqayisə etmək istəmirəm. Ancaq həyatda gördüyümüz işlər onu göstərir ki, bu sahədə Azərbaycanda aparılan siyasət ən humanist siyasətdir, ən ədalətli siyasətdir və vicdanlı siyasətdir. Çünki vətən uğrunda öz canlarını fəda etmiş qəhrəman övladlarımızın ailə üzvləri dövlət tərəfindən qayğı ilə əhatə olunmalıdır və bunu biz bugün əyani şəkildə görürük. Öz sağlamlığını itirmiş, yaralanmış qazilər daim bütün dövlət orqanları tərəfindən qayğı ilə əhatə olunmalıdır və bunu biz təmin edirik. Və onu da bildirməliyəm ki, bizdə bu sahədə tədbiq olunan prinsiplər öz unikallığı ilə seçilir. Çünki bir çox ölkələrdə müharibələr olub, münaqişələr olub, ancaq mən elə bir ölkə tanımıram ki, bu dərəcədə müharibələrdə həyatını itirmiş insanların yaxınlarına diqqət göstərilsin. Ermənistan da itkilər verib və 2-ci Qarabağ müharibəsində bizdən haradasa 2-3 dəfə çox itki verir. Amma baxın, görün,
orada müharibədən ölənlərin birinə bir mənzil verilir? Yox. Avtomobil verilir? Yox. Bir daxma da verilir. Yəni bu onu göstərir ki, bizim bu sahədəki siyasət sözün əsl mənasında milli siyasətdir. Çünki bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır və ən həssas kateqoriyadan olan vətəndaşlar ilk növbədə dövlət tərəfindən qayğı ilə əhatə olunmalıdır. Biz bugün müharibə dövründə evlərini itirmiş və namərd erməni atəşi nəticəsində yaxınlarını itirmiş mülki şəxslərin də problemlərini həll edirik. İndi hər kəs bütün dünya bilir ki, müharibə dövründə Ermənistan döyüş meydanında bizə qarşı müqavimət apara bilmədiyi halda mülki əhalini atəşe tutub. Hərbi cinayətlər törədib. Qadağan edilmiş silahlardan istifadə edib. O cümlədən ağ fosforlu bombalardan istifadə edib. Bu artıq sübut olunub. Uzaq mənzilli ballistik raketlərdən istifadə edib. Və bunun nəticəsində 100-dən çox mülki şəxs həlak oldu və minlərlə fərdi ev və fərdi sahibkarlıq obyekti dağıdılmışdır. Bugün bütün dağıtılara məruz qalmış şəhər və rayonlarımızda quruculuq işləri gedir. Yenə də dövlət xətti ilə yeni evlər tikilir, fərdi evlər tikilir və o evlər əvvəlki o dağılmış evlərdən qat-qat keyfiyyətlidir. Bu bir daha onu göstərir ki, biz bu istiqamətdə ən düzgün siyasət aparırıq və bu siyasət Azərbaycan xalqının maraqlarına tam cavab verir. İkinci Qarabağ müharibəsində əlil olmuş şəxslərə də dövlət daim qayğı diqqət göstərir. Qazilərimizin məşğulluq məsələləri həll olunur və mən çox şadam ki, bizim çağırışımıza özəl sektor müsbət reaksiya verib. Bu da təbiidir, çünki özəl sektorun inkişafı üçün sahibkarlıqla məşğul olanların fəaliyyəti üçün dövlət çox böyük işlər görüb və indi də özəl öz sosial məsuliyyətini göstərməlidirlər və göstərirlər. Məşğulluq marafonuna 200-dən çox sahibkar qoşulub və 160 qazi artıq işlə təmin olunub. Bu da yenilikdir. Məşğulluq marafonunun bu kateqoriyaya aid olan insanlar üçün keçirilməsi əlbəttə ki, həm dövlət siyasətini göstərir, eyni zamanda cəmiyyətimizin yetkinliyini göstərir. Çünki sahibkarlar da bu məsələyə, bu təşəbbüsə böyük həvəslə qoşulublar. Və əminəm ki, getdikcə bu təşəbbüsün çərçivələri daha da genişlənəcək. Bildiyiniz kimi, son illər ərzində ölkəmizdə geniş miqyaslı özünü məşğulluq proqramı icra edilir. Hər il biz özünü məşğulluqla məşğul olmaq istəyənlər üçün vasitələr təqdim edirik və onların sayı artır. Və bu il nəzərdə tutulmuşdur ki, 16 min insan özünü məşğulluq proqramına cəlb olunacaq, dövlət tərəfindən onlara vasitələr veriləcək və beləliklə onlar öz gələcək maddi imkanlarını özləri təmin edəcək. Və 16 min özünü məşğulluq proqramına cəlb olunanların arasında artıq 5 mindən çox şəhid ailələrinin üzvləri və müharibə ailələri cəlb olunurlar. Yəni, bu da daim diqqət mərkəzində olan məsələdir. Biz müharibədə əlini, qolunu, ayağını itirmiş hərbçilərimiz üçün ən müasir protezlər sifariş eləmişik. Və bu protezlər artıq quraşdırılır və 100-ədək 2-ci Qarabağ müharibəsinin qazisi artıq
en yüksek keyfiyetli dünyanın aparıcı firmalarının istihsalı olan protezlerle təmin olunur ve bu protezler onları normal hayata qaytarır. İndi bu protezlerle insan normal yaşaya bilər, gəzə bilər, qaça bilər, futbol oynaya bilər. Bunu biz edelim. Bütün bu geniş miqyaslı işler, təşəbbüslər, o cümlədən sosial ödənişlər, 8400 nəfərə müharibədə iştirak etmiş insanlara sosial ödənişlər verilib. Biz artıq bir neçə rehabilitasiya mərkəzi yaratmışıq və orada yaralanmış hərbçilərimiz öz sağlamlığını bərpa edirlər. Bu çox geniş miqyaslı proqramlardır. Böyük vəsait tələb edən proqramlardır. Ancaq biz bunu edirik və bundan sonra da edəcəyik. Və bütün şəhid ailələri, Qarabağ qaziləri bilməlidirlər ki, biz daim onların yanındayız. Sözdə yox, əməldə. Çünki hər şey əməllə ölçülür. Yaxşı sözlər demək çox asandır. Biz bunu eşitmişik. Və ikinci Qarabağ müharibəsi dövründə bizim bütün sözlərimiz həqiqəti əks etdirirdi. Ermənistan tərəfi isə öz vətəndaşlarını aldadırdı, vicdansızcasına aldadırdı, yalan danışırdı və bunun acısını indi çəkir. Bizim isə sözümüz tam həqiqətdir və verilmiş vədlər də tam yerinə yetirilir. Bütün bugünə qədər verilmiş vədlər yerinə yetirildi. O cümlədən ərazi bütövlüyümüzün bərpası ilə bağlı verilmiş vədlər yerinə yetirildi. Mən şəhid ailələri ilə son illər, yəni bütün bu 18 il ərzində çoxsaylı görüşlər keçirmişəm. Və daim çalışmışam ki, onlara həm mənəvi dəstək verim, həm təbii ki, onların məişət problemlərini həll edim və eyni zamanda bilirdim ki, onlar üçün bütün bu məişət problemlərindən daha vacib məsələ onların evlatlarının qisasının alınmasıdır. Mən bunu çox yaxşı başa düşürdüm və biz hamımız onların qisasını almaq istəyirdik və almalıydı və deyirdim ki, onların qanı yerdə qalmayacaq. Və bugün gəldi. Biz bütün şəhidlərimizin qanını aldıq. Birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin qisasını aldıq döyüş meydanında və bununla fəxr edə bilər və öz yaxınlarını itirmiş insanlar bunda hesab edirəm ki, təsəlli tapa bilərlər. Çünki onların qəhrəmanlığı, onların şücaəti və fədakarlığı torpaqlarımızın azad olunmasına xidmət etdi və məhz onların qanı baxasından biz torpaqları almışıq. Geri qaytarmışıq. Və hər birimiz deyirdi, ürəyində də deyirdi və sözdə də deyirdi ki, nəyin baxasına olursa olsun, biz torpaqlarımızı geri almalıyıq. Əlbəttə, hər bir insanın həyatdan getməsi böyük faciədir. Həm onun ailəsi üçün, yaxınları üçün, qurumları üçün, cəmiyyət üçün. Ancaq bizim şəhidlərimiz, onlar haqq yolunda həlak olublar. Vətən uğrunda həlak olublar və onların qəhrəmanlığı bugün bütün dünyada artıq gerçək kimi qəbul olunur. Onların qəhrəmanlığı nəticəsində bugün bizim bayrağımız azad edilmiş torpaqlarda ucaldılır. Onların qəhrəmanlığı nəticəsində xalqımız, dövlətimiz müzəffər dövlət, müzəffər xalq kimi yaşayır. Və bundan sonra əbədi yaşayacaq. Və bu şəhid ailələri üçün təsəlli ola bilər. İkinci Qarabağ müharibəsində bizim planlarımız tam yerinə yetirildi. Və onu da deməliyəm mən bir neçə dəfə bu məsələyə toxundum, bir də demək istəyirəm. Çünki müharibə dövründə apardığımız əməliyyatların hamısı haqqında elə danışmaq tezdir. Ancaq ən
vacib göstərişlərindən biri də o idi ki, əməliyyatlar planlaşdırılarkən və həyata keçirilərkən minimum itkilərlə biz qarşımıza qoyduğumuz hədəfə çataq. Minimum itkilərlə. Və hesab edirəm ki, buna nail olmuş. Bəli, biz 3000-ə yaxın şəhid itirmişik. Onların hər birinin həyatı qiymətsizdir. Ancaq onu da bilməliyik ki, apardığımız müharibədə itkilərimiz daha da çox ola bilər. Çünki birincisi, əks-hücum əməliyyatı keçirən tərəf adətən bir qayda olaraq daha çox itki verir. Müdafiə olunan tərəfdən 3-4 dəfə, bunu hərbçilər yaxşı bilirlər, ən yaxşı halda. Digər tərəfdən azad edilmiş torpaqların reliefi bizim üçün çox əlverişsiz idi. Qarşı tərəf üçün əlverişli idi. Onlar bütün strateji yüksəklərə sahib idilər. Və əlbəttə ki, 30 il ərzində onların qurduqları istehkamlar, 6 müdafiə xətti və mühəndislik işləri onlara böyük üstünlük verir. Və onlar hesab edirdilər ki, bu müdafiə xəttini, bu istehkamları, bu dağları biz heç vaxt keçə bilmərik. Amma onlar yanıldılar. Çünki onlar böyük yanlışlığa, səhvə yol verdilər. Onlar bilmirdilər ki, Azərbaycan xalqı bu 30 il ərzində bir amalla yaşayır, nəyə baxasına olursa olsun torpaqlarımızı işğalçılardan azad edək. Bu amalla biz yaşamışıq. Və bizi qələbəyə aparan təkcə hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, hərbi texnikamız yox, bizi qələbəyə aparan vətən sevgisi. Ən başlıca faktor, ən başlıca amil vətən sevgisi idi və biz düşməni torpaqlarımızdan qovduq və ərazi bütövlüyünü bərpa etdik. Ona görə 3000-ə yaxın şəhidlərimizin həyatdan getməsi əlbəttə böyük faciədir. Ancaq Ermənistan onlar bugünə qədər öz itkiləri haqqında məlumat vermirlər. Ancaq bizdə olan və bilirəm ki, müstəqil ekspertlərdə olan məlumatlara əsasən onların itkiləri ən azı 7-8 mindir. Ən azı. Bunu həm əməliyyatların gedişatı göstərir, eyni zamanda bizim video təqdimatlarımız göstərir və məhv edilmiş və qənimət kimi götürülmüş ermənilərin hərbi texnikası göstərir. Biz 336 düşmən tankını ya məhv eləmişik, ya qənimət kimi götürmüş. İndi saysınlar, hesablasınlar bir tankda neçə nəfər olacaq. Biz yüzlərlə zirehli texnikanı məhv eləmişik. Yüzlərlə hava hücumuna qarşı müdafiə sistemlərini məhv eləmişik. Böyük sayda artilleriya qurğularını məhv eləmişik. Hər bir artilleriya qurğusunun yanında ən azı 3-4 nəfər var. Və təkcə bunları əgər hesablasaq, real mənzərə üzə çıxır. Ona görə 7-8 min itki bu elə necə deyərlər? Hesab edək, bundan da çoxdur. Yəni, nəyi göstərir? Onu göstərir. Bizim hərbçilərimizin qəhrəmanlığını göstərir, peşəkarlığını göstərir və planlaşdırılan əməliyyatların düzgünlüyünü göstərir. Və hər bir əməliyyatı bir də demək istəyirəm. Planlaşdırarkən deyirdim ki, itkilər minimum olsun. Və bəzən buna görə biz bəzi əməliyyatları təxirə salırdıq. Bəzi əməliyyatları bir qədər sonra keçirirdik. Çünki görürdük ki, itkilər çox ola bilər. Əlbəttə, 10 noyabrda imzalanmış Ermənistanın kapitulyasiya aktı bizə imkan verdi ki, minlərlə gəncin həyatını biz qoruyaq. Çünki əgər Ermənistan kapitulyasiya aktını imzalanmasaydı və
ve müharibə devam etseydi, tabi ki biz dayanmayacaktık. Çünkü ben müharibə dövründe defalarla demişim ki, biz dayanmaya hazırız. Müharibənin ilk günlerinde demişim, koy Ermənistan rəhbəri bize tarix versin, ne var bizim torpaqlarımızdan onlar çıxırlar, biz müharibəni dayandırmaya hazırız. Biz müharibə istəmirik. Ancak onlar o an bize tarix verdiler ki, artık biz Şuşanı geri götürdük ve 300'den çok yaşayış məntəqəsini azad ettik. Ama eğer noyabrın 10'unda kapitulyasiya aktı Ermənistan tarafından imzalanmasaydı, biz dayanmayacaktık. Bizim növbəti əməliyyat istiqamətləri bəlliydi. Ancak itkilər çok olacaktı. Həm Ağdamda, həm Kəlbəcər Laçında. Çünkü Ağdamı onlar elə bir istihkama çevirmişler ki, deməli, şərq tərəfdən ora girmək çok büyük təhlükəydi. Əlbəttə, Şuşa götürüləndən sonra Hadrut, Füzuli bizim əlimizdə olandan sonra təbii ki, Ağdamda erməni hərbi qruplaşması mühasirə düşəcəkdi və məhv olacaq. Ama biz də itkilər verəcəkdi. Və Kəlbəcər və Laçın rayonlarının təbii relyefi, iqlimi, hava şəraiti əlbəttə ki, bizim işimizi çox çətinləşdirə bilərdi. Xüsusilə nəzərə alsaq ki, qış gəlirdi və qış orada çox sərt keçir. Dağlarda qar heç ərimir və deyə bilərəm ki, biz Azərbaycan-Ermənistan sərhədinə ancaq may ayında çıxa bilmişik o istiqamətdə. Çünki yol yox, heç necə deyəli, cığır da yox. O bölgələrdə Sovet dövründə yaşayış məntəqələri olmuyor və əlbəttə qar əriyəndən sonra ancaq biz ora çıxa bilmişik. Ona görə bizim müharibə dövründə apardığımız işlər tam dəqiqliklə aparılmışdır. Hədəfə hesablanmış addımlarıydı. Vaxtında hər şey etdik, vaxtında dayandıq, ərazi bütövlümüzü bərpa etdik və minimum itkilər verdik. Və təsadüfi deyir ki, bugün dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində bizim müharibəmiz, 2-ci Qarabağ müharibəsi öyrənilir və biz bunu həm mətbuatda izləyirik, eyni zamanda bizə bir çox yerlərdə müraciətlər daxil olur ki, bizim təcrübəmizi öyrənmək istəyən tərəfdaşlar müraciət edirlər. 2-ci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu şanlı qələbə Azərbaycan xalqının tarixində əbədi qalacaq. Bəlkə də tarixdə buna oxşar, parlaq və tam qələbə heç vaxt olmamışdır. Biz hazırlaşırdıq, biz bütün tədbirləri görürdük, bütün addımları vaxtında atırdıq və bütün gücləri səfərbər etmişdik. Bir amalı bunda torpaqlarımızı işğalçılardan azad edir. Həm hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, texniki təchizat, həm vətənpərvərlik hissi, bütün bu amillər, halk iktidar birliği, ölkəmizdə mövcud olan sabitlik və xoş ovqat, bütün bu faktorlar qələbəyə gətirən amillər olmuşdur. Onu da bildirməliyəm ki, müharibə dövründə bir dənə də fərari olmamışdır. Amma Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onların yarısı ölkədən qaçmışdı, yarısı cinayət işi açılmışdı. Amma sonra Ermənistan rəhbərliyi götürü qoyulədi. Dedi ki, bu 10 min nəfəri bunlar necə həbs eləyə bilərlər? Ona görə onları əfv elədi. 10 mindən çox fərari olmuş. Və o məşhur kadrlar, onlar hamısı həqiqətdir ki, səngərlərdə Ermənistan ordusunun zabitləri, əskərləri zəncirləyirlər. Avtomobillərdə zəncirləyirlər ki, qaçmasınlar. Kütləvi qaçış hökm sürür. Kütləvi qaçış. Bax, budur bizim nailiyyətimiz. Amma bizdə bir nəfər də olsun,
dövüş meydanından kaçmadı. Aksine hospitallerde yaralı vaziyette olanlar da değiller. Hekimler ki tezlikle bizi sağladı. Biz kaydık ve birçokları da kaydı ve helak oldu. İndi ise yeni dövr başlayıp quruculuq dövrü, post münaqişə dövrü. Mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi öz həllini tapıb. Bu münaqişə həll olunub. Bunu da həll edən tərəf bizik. Azərbaycan dövlətidir. Bir tərəfli qaydada biz bunu həll eləmişik. Və əgər kimsə, mən oradan buradan eşidirəm, yenə də başlayıb ki, ay, məsələ öz həllini tapmalıdır, bu münaqişə həll olunmuyub, çox yanlış yoldadır və təhlükəli yoldadır. Əgər həll olunmuyubsa, onda qoy bizə izahat versinlər. Necə həll olunmalıdır? Biz hesab edirik ki, bu həll olunub və artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Və iyunun 26-sında silahlı qüvvələr günündə mən öz açıqlamalarımda bunu demişəm. Biz ordumuzla bağlı yeni planları həyata keçiririk. Ancaq biz hesab edirik ki, münaqişə həll olunub. Biz ərazi bütövlüyünü bərpa etmişik. Biz qələbə qazanmışıq. Bizim hər hansı bir gündəlikdə duran başqa bu gün məsələ yoxdur. Biz öz sərhədlərimizə çıxmışıq. Ermənistan-Azərbaycan sərhədini nəzarətə almışıq və artıq biz quruculuq işlərə başlamışıq. Əgər kimsə deyirsə ki, münaqişə həll olunmur, gəlsin desin, onun həllini necə görür? Nə həll olunmur? Əgər dırnaq arası Dağlı Qarabağın statusuna söhbət getirsə, mən demişəm, Dağlı Qarabağ adlı Azərbaycan ərazisində ərazi vahidi yoxdur. Və bu, ümumiyyətcə, söz ifadəsi işlədilməməlidir. Dağlı Qarabağ yoxdur, Qarabağ var. Və iyunun 7-sində imzaladığım fərman əsasında Qarabağ iqtisadi zonası yaradılır. Və salam. Və bütün Qarabağa aid olan rayonlar orada birləşib. Və Şərqi Zəngəzur iqtisadi zonası yaradılır. İndi Ermənistanda bu məsələlə bağlı isterikaya qapılırlar. Buna ehtiyac yoxdur. Şərqi Zəngəzur bizim tarixi torpağımızdır. Qərbi Zəngəzur bizim tarixi torpağımızdır. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Gəlsinlər, açsınlar tarixi sənədləri, xəritələri, baxsınlar. Sovet hökuməti Zəngəzuru nə vaxt Azərbaycandan qoparıb Ermənistana verib. Bu yaxın tarixdir. 101 il bundan əvvəl. Yəni biz deyək ki, bu olmuyor. Nəyə görə? Biz həqiqəti deyirik. Bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, Şərqi və Qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər Şərqi Zəngəzur varsa, deməli Qərbi Zəngəzur da var. Bəli, Qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz ora qayıtmalıyıq. Və bunu, onu bundan əvvəl demişəm. Mənim çıxışlarım hamısı mətbuatda var. Demişəm ki, bizim dədə-baba torpağımızdır, biz ora qayıtmalıyıq. Və qayıdacağıq. Və qayıdırıq. Və heç kim bizi dayandıra bilməz. Mütləq qayıdacağıq, çünki bunun başqa yolu yoxdur. İndi bütün kommunikasiyalar açılandan sonra əlbəttə ki, biz qayıdacağıq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Mahalıdır. İrəvandır. Biz qayıdacağız, əlbəttə. Və bugün bir məsələdə toxunmaq istəyirəm. Mən bunu artıq bir neçə dəfə səsləndirdim. Hesab edirəm ki, buna da aydınlıq gətirməliyəm sizin qarşınızda. Bunu demək istərdim.
Ben bir neçə dəfə demişəm ki, biz Ermənistanla sülh müqaviləsini imzalamağa hazırıq. Yəni ki, işlərin başlanmasına hazırıq. Ancaq Ermənistan tərəfindən buna reaksiya yoxdur. Rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat odur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm ki, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb, hərbi cinayətlər törədib, bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz yani real vəziyyətə əsaslanır. Biz hesab edirik ki, məsələ həll olunub və Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Bir-birinin ərazi bütövlüyünün tanınması olmalıdır, sərhədlərin tanınması olmalıdır. Delimitasiya işlərinə start verilməlidir. Və onu da bildirməliyəm ki, delimitasiya işləri ilə bağlı indi beynəlxalq təşkilatlar da müsbət reaksiya verirlər. Əgər Ermənistan bunu etmək istəmirsə, özü bilər. Ancaq yaxşı fikirləşirlər. Sonra gec ola bilər. Necə ki, vaxtı ilə əgər öz xoşu ilə bizim torpaqlarımızdan çıxsaydılar, bu qədər rəzil duruma düşməzdilər. Bizim bu təklifimiz qalib ölkənin təklifidir. Güclü tərəfin təklifidir. Müzəffər xalqın təklifidir. Əgər buna Ermənistanda mənfi reaksiya varsa, onda özləri bilərlər. Amma yenə də deyirəm, yenə də peşman olacaqlar. Biz isə bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Biz bütün quruculuq işlərimizlə bağlı planları indi sistemli şəkildə həyata keçiririk və artıq quruculuq işlərinə start verilib və biz dediyim kimi Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. İnsanlar oraya qayıdacaq, rahat öz dədə-baba torpağında yaşayacaqlar. Mən sizi bir daha bu mərasimdə görməyimdən məmnun olduğumu ifadə edirəm. Bir daha sizi yeni mənzillərlə, fərli evlərlə təbrik edirəm. Siz öz yaxınlarınızla, övladlarınızla haqlı olaraq fəxr edə bilərsiniz. Bütün Azərbaycan xalqı fəxr edir və bilin ki, onların əziz xatirəsi daim bizim qəlbimizdə yaşayacaqdır. Sağ olun. Cənab Prezident, mən Kərim Qazısən, Doktor Gönlü Vətən Müharibəsində Şuşanın azadlığın uğrunda gedən döyüşlərdə şəhid olmuş Zabit Tofiq Kərimovun həyat yoldaşıyam. Mən də öz növbəmdə bütün şəhidlərimizi Allahdan rəhmət diləyirəm. Siz Müzəffər Ali baş komandan olaraq bizim Azərbaycan xalqının 30 illik həsrətinə son qoydunuz. Sizin rəhbərliyinizlə Azərbaycan ordusu elə böyük bir qələbəyə, elə böyük bir zəfərə imza atdı ki, bundan sonra gələcək neçə-neçə nəsillərimiz bu qələbədən böyük iftihar hissinə danışacaqlar. Mən düşünürəm ki, bizim şəhidlərimizin də ruhu şaddır, çünki qisasları alınır. Uğrunda qan tökdükləri torpaqda indi Azərbaycan Milli Ordusu xidmət edir. Cənab Prezident, siz hər dəfə efirdən yeni il qələbə xəbərlərini çatdıranda bizim xalqımızın sevincinin həddi hüdudu yox idi. Biz də sevincliydik. Bugün isə qürurlu yox. Bu böyük qələbəyə şəhid ailələri olaraq öz şəhid payımızı verdiyimiz üçün qürurluyuq və bu qürurumuz öyrənə qədər davam edəcək. Cənab Prezident, ilk öncə sizə Azərbaycan xalqına bu böyük qələbəni yaşatdığınıza görə, şəhid ailələri olaraq bizi qayğılə əhatə etdiyinizə görə və bugün bu qayğının nəticəsində bizə mənzillə hədiyyə etdiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Müzəffər Ali baş komandan, mən Gümüş Qarabağ müharibəsinin layiq növbədəki üzvü oluyorum. Allah xoşlar olsun ki, bugün sizin də öz qələbələrinizi, qəlbimdə keçən minnətdarlığımı sizə bildirmək fürsəti əldə etmişəm. Ölkəmizin Allahın və suverenliyi uğrunda gedən döyüşlərdə yaralanmaq razı olmuşam. Bəlkə qazi kimi sizə öz minnətdarlığımı bildirirəm. Çünki siz qalın oğlunun qalın komandanı kimi şanlı qəhrəmanlı qafiyyəsiniz.
bağlamış topraklarımızın hiçbir geri kaçar olmamıştır. Nazizmlerimiz altında durup yaratmanın güçlü olduğu sayesinde 44 gün muharebede yani bir muharebe nöbeti altında bu garibe zaferini bizle de yaşattır. Bugün bu önderimiz dahi şahsiyet lider ve sanatlarına doğru şahattır. Çünkü topraklarımız azaltılır. Şuamız azaltılır. Bugün şahitlerimizin ruhu şahattır. Çünkü ruhunda canlarının ruhu ve ilgiler topraklar artık azaltılır. Sanat Prezident sizin gösterişinizle Respublika'nın bütün sahalarında şahit adamların bazıları çok büyük dikkat ve bağlı vardır. Bugün siz bizlere mezun hediyemişsiniz ve bu dikkat ve bağlının ispatıdır. Sizin nezaretiniz altında yararlısal nezaretlerimizin öz sağlamlıklarına kavuşması tüm resmi çok büyük işler görülür ve görülmektedir. Birçok riyakası merkezler yaratılmıştır. Bu riyakası merkezlerinde geniş istifade oldu. Masif pratikte de tarz olmuş. Ve bunlara göre de size öz minnettarım bilmeli. Aziz Prezidentim, çok sağ olun dedim size. Ve ümitlerim ki bundan sonra da sizin rehberiniz altında sevdenen adet arzlarımız daha geç karakalara imza atacaktır. Allah'tan sağlığınıza ve onun büyük ücretlerine can sağlığı koşmasını arz ediyorum. Allah yar ve yardımcınız olsun. Sağ olun. Çok sağ olun. Teşekkür ederim. Cenab-ı Prezidentimiz Müzeffer Arkadaş Muhammed'imiz. Ben mühteşem zeferle başlatılan 44 gün Vatan Muharebesi'nin kalsı, muharebeyle kaptan sanatı benim mezar olmuyor. İlk nöbete bildirmek istedim ki ben Ulu Önderimiz Heydar Demir yarattığı Azerbaycan'da milli zaaflar olsun. Formalaşmasında temelde koyduğu Cemşin Aksan Suat'ın her birisinin yedilmesi. Sizin kanallarınız altında Ulu Erdem Mertel'de iştirak ederek babalarımızdan bizlerin biraz kalmış doğumlu torpallarının yavru düşmanın işgal azalınmasında iştirak etmek bana bu tarihlerinizi öz tepem verdiği için sonsuz ihtiyaç kesildi. Sizin de değerlerine qeyd etdiyiniz kimi bizim tarihlerimiz kurulmamayımızdır. Azerbaycan tarihinde böyle faaliyetler olmayan. Azerbaycan kaldı, bundan sonra esirler boyu bu tarihlerden öz kalbinde yaşadığınızda daha gurur sizsizdir. Cenab-ı Ali Başkomandanımız, halkımızın bu müqəddəs böyük arzuna yavrı çeyhəli dövlət başçı kimi həmçinin şəhid ailələrinin qazıları göstərilib yüksək diqqət otayının şahidi olur. Bugünkü tədbir de bunu təsdiq edir. Mən bu mübarizə olduğu kimi sizin hədiyəniz olan məsələsində yeni mənzilət təmin olmuşam. Həmçinin sizin verdiyiniz sərəncamlarla 5 medalla tərtib edilmişəm. Müasir tipli proteste təmin olmuşam. Bugün isə milliyyatlarına təmin olmuşam. Cənab Ali Başkomandan, həmçinin bu dünyanın var anında sizin verdiyiniz sərəncam əsasında icra hökumətlərində şəhid ailələrinin və mağdur statusunun yeni şöbələr yaradılmışdır. Mən də Surakhanovun icra hökumətində həmin şöbədə işlə təmin olmuşam. Sizin bu şəhid ailələrinin biz bağlıları göstərdiyiniz yüksək diqqət ayrıya görə təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının daimi müstəqil ayaqda qalması üçün sinəmizdə hazırıq. Sağ olun, əziz hocam. Sağ olun. Sağ olun. Sağ olun. Teşekkür ederim. Sağ olun. Çalışkan dolu tekrar dövüşlerde. Mühendis deken bölge. Şimdi nece istiyoruz sen? Normal. Normal hayata kadar. Normal hayata kadar. Biz öde bulundu. Yalın bulundu. Özümde zor sormuşam. Ağam beyni sınavlıkta. Fizibide çok şiddetli dövüşler gibi. Evet. Bu için de sen tiyatını geçiyorum. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Yukarıda boş mu sağ ol? Su boğuşan azaldı. Su boğuşunda. Sizi de nasıl? Çok güzel. Çok güzel. Ben senin hakkını alacağım. Sağ ol. Sağ ol. Hayyaten de. Sağ ol. Allah'ın sağlığı. Sağ ol. Bu önderimiz sözü emel ederiz. Evet. Evet. Esra Şuşa'da ben hemşireyim. Şuşa'da biz Ermenilerin əlini qaldırdığını görə, mən bilirdim ki, mən biz orada əsl Azərbaycan oğlanın əlini qaldıracağız. Allah sizi var. Belə də oldu. Şuşanı əliyalın götürdülər bizim igidlərimiz. Əliyalın.
Ermənilər görəndə ki, biz artıq Şuşaya yaxınlaşmışıq, panikaya düşdük. Biz bilirdik, biz izləyirdik ki, onların nə fikirlərlər. İnana bilmirlər. Bir-birinə xəbər ötürürlər, bir-birinin xəbərlərində yalanlayırlar ki, ola bilməz. Necə keçdilər? İndi zəfər yolunu biz çəkmişik, demək olar ki, indi bir-iki aya asfaltda döşənəcək. Mən onun adında zəfər yolu qoydum, çünki əvvəllər ona xidməti yol demək istəyirlər. Çünki əsas böyük yol trassadan keçəcək. Dedim, bu zəfər yoludur. Çünki biz bu yoldan keçərək Şuşanı azad elək. İndi hər bir ora gedən, o yolla gedən məhdəl qaldı ki, necə oradan keçmək olar. Keçmək yox, silahla, pulemiotla, əlbəttə, bütün geyimlə, özü də bir gün yox, iki gün yox, neçə gündür biz bilirik. Sonra o sıldırım qayaları dırmaşma. Orada ermənilərin tankları da var idi, topları da var idi. Cəmi iki günə, iki gün yarıma Şuşanı əliyalın azad edir. Budur, vətən sevgisi budur, qəhrəmanlıq budur. Fəxr edirik sizinlə. Biz sizə fəxr edirik. O ruhu bizə bağışladığınıza görə. Sağ ol. Sağ ol.